Azər Kitab kitab mərkəzində Ümumilli Lider Heydər Əliyevin 98 illiyi, Azər Kitabın 4 illiyi və 9 May faşizm müzərrəində qələbə günü münasibətilə onlayn tədbir keçirilib. Tədbiri giriş sözü ilə açan Azər Kitabın layihə rəhbəri Sabir Həsənov çıxış edərək Heydər Əliyevin zəngin həyat yolundan, həmçinin ölkəmizin gücləndirilməsi və inkişafındakı mississiz xidmətlərindən danışıb. Tədbirdə oftalmoloq Alim Paşaqəlbinur, tarixçi alim İradə Hüseynova, millət vəkili Aydun Hüseynov, mətbuat şurasının sədri Əflat Naməşov və bir çox ziyalılar iştirak ediblər. Həmçinin ölkənin ali təhsil ocaqlarının tələbələri də tədbirə qatılıb. Qeyd etdik ki, tədbirdə Azer kitabın dördilli fəaliyyətində görülən işlərin yekun məlumatı da paylaşılıb.